dostlar, ümid edirəm ki, hər biriniz yaxşısınız. Bugün yenə də sizin qarşınızdayıq yeni təcrübə ilə. Təcrübəmizi isə keçirəcək kimya müəllimi Elmir müəllim. Salam, əziz şagirdlər. Bugün sizlərlə spirtlərin oksidləşməsini müşahidə edəcəyik. Bildiyimiz kimi, spirtlər tam və yarım oksidləşmə prosesinə tabi olurdu. Yarım oksidləşmə prosesində aldehidlər əldə edilir. Tam oksidləşdikdə isə turşular əldə edə bilirik. Nümunəmizdə etanoldan istifadə edəcəyik. Gördüyümüz kimi burada çox maraqlı bir qurğumuz var. Belə başa düşdüm ki, bu distillə prosesi üçündür. Düzdür, başa düşmüşəm. Oksidləşmə prosesini aldehidlərə saxlamaq üçün distillə prosesindən istifadə edirik. Və oksidləşdirici olaraq da kalium dikromatdan istifadə edəcəyik. Gördüyümüz kimi başlanğıc məhlul olaraq etanol məhlulu və içinə bir neçə damla sulfat turşusu əlavə edilib. Bəs orada nəsə var, o nədir? O, maqnet qarışdırıcıdır. Altda gördüyümüz qurğu həm qızdırıcıdır, həm də ki, maqnet qarışdırıcı. Sulfat turşusunun olduğu və oksidləşmə prosesinin daimi davam elədiyi yerdə əllə qarışdırmaq mümkün olmadığı üçün bu cür texnolojik yollardan istifadə edirik. Elmir müəllim, düşünürəm ki, artıq başlaya bilərik. Başlayaq. Başlanğıc üçün kalium dikromatı spirtin üzərinə əlavə edib, yüngül sürətdə qarışdırmağa və qızdırmağa başlayacaq. Prosesə başladıqda distillə üçün suyu açırıq. Soyuducumuzun işlədiyindən əmin olduqdan sonra isə qızdırıcını işə salırıq. Gördüyümüz kimi qarışdırıcı işə düşür və hal-hazırda qızdırma prosesi ilə işə başladığı üçün oksidləşmə prosesi başlayıb. Elmir müəllim, reaksiyanın tamını görmək üçün bizə nə qədər zaman lazım olacaq? Təxminən 10-15 dəqiqə sonra reaksiyada rəng dəyişməsini müşahidə edəcəyik və buradakı qabda aldehidin toplanmasını müşahidə edəcəyik. Beləcə reaksiyanın başladığını və sonlandığını görəcəyik. Artıq məncə rəngi dönür, yoxsa? Başlayır. Başda turş mühitdə və oksidləşdirici iştirakında reaksiyaya başlayır, amma tam oksidləşmə prosesinin davam etməsi üçün, axıra qədər getməsi üçün müəyyən qədər qızdırılmaya ehtiyac vardır. Və altdakı qızdırıcıdan da qabımızı qızdırmağa başladığımız üçün reaksiyada sürətlənməyə başlayır. Təxmini 15 dəqiqə keçdi və artıq biz görə bilirik ki, ikinci kolbamıza rəngsiz bir maye toplandı. Birinci kolbamızın isə rəngi, ilkin rəngi gördüyünüz kimi narıncı idi, amma artıq rəngi dəyişir. Bir də orada sanki çöküntü var. Bəli, oksidləşmə prosesi baş verdikdə kalium dikromat etanolu oksidləşdirir aldehidə, yəni asetaldehidə və özü isə redüksiya olur. Özü isə redüksiya olduqda dikromatdan krom 3 oksid çöküntüsü, yaşıl rəngli çöküntü əmələ gəlir. Yaşıl rənglə qabdakı mövcud rəngin qarşımı bizə hal-hazırda qəhvəyi rəng kimi görünməyə başlayır. Və biz əgər məhsulu sona qədər sonlandırsaq və o məhsulu süssək, onda tam yaşıl rəngli krom 3 oksidi ayıra bilərik. Və burada görürük ki, qabımızda şəffaf rəngli sirkə aldehidimiz artıq toplanmağa başlayıbdır. Sirkə aldehidi bu mühitdə buxarlana bilərdi, ayrıla bilərdi. Distillə vasitəsilə məhluldan sirkə aldehidini ayırıb bu tərəfdə toplanmış olduq. Bəs mənə maraqlı bir məqam da var ki, burada görürük ki, qəhvəyi rəngdədir, amma
ikinci kolbamıza toplanan maye ise renksizdi. Bəli. Yani bu bunların keçdiyi prosesdə krom 3 oksid buxarlana bilmir. O bərk maddədir. Çökür, bəli. Buxarlanan isə sırf asetaldehid olduğu üçün onu burada ayrıca toplaya bilərik. Əmələ gələn məhsulumuzu sınaq şüşəsinə yığıb ölçə də bilərik. Həm də uşaqlara daha aydın görünər onda. Bəlkə bəli. Orada çünki çox az miqdardadır hələ ki. Təxminən hal-hazırda 4 ml yaxın sirke aldehidi əldə eləmişik. Əziz şagirdlər, bugün sizlərlə biz birli spirtlərin oksidləşmə reaksiyasının əyanını şahidi olduq. Sulfat turşusunun cüzü iştirakında kalium dikromat kimi güclü oksidləşdirici ilə etanolu oksidləşdirdik və sirke aldehidini əldə elədik. Reaksiyanın getdiyinə ispat olaraq isə kalium dikromatın narıncı rənginin itməsinin krom 3 oksidin isə yaşıl rənginin əldə olmasını göstərə bilərik. Beləliklə, dostlar, təcrübəmiz sona çatdı. Ümid edirəm ki, hər birinizə maraqlı oldu. Mən də sizinlə birlikdə bugün bir xeyli məlumat aldım. Sağ olun. Sağ olun.